Rəbbimizə şükürlər olsun. Bütün dinləyicilərimizi salamlayırıq. Uca Allahın xeyir, bərəkəti üzərlərinə olsun. Amin. Bu gözəl gündə, Ramazan günündə Uca Allah Taala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin. Allahım, bədənlərin sağlam olduğu və nəfsimizin sevincli olduğu günlər istəyirik səndən. İmanın şirinliyi daddır bizlərə. İşlərimizdə müvəffəq eylə bizləri. Ey Rəbbim, bizi və bizi elə bir dərəcəyə nail et ki, sənin dərgahında tez-tez xatırlanan, insanlar arası hörmətli olan kəslərdən olaq. İşlərimizi səhmana sal, günahlarımızı bağışla, ömrümüzü uzun, qəlblərimizi geniş eylə. Bizi həyatda ancaq xeyir işlərlə qarşılaşdır. Qəlblərimizi sevinclə doldur. Hər bir çətindən sonra bizə rahatlıq ver. Bizi və valideynlərimizi yeni cənnət eylə. Ey rəhimlərin ən rəhimlisi. Ey Rəbbimiz, hər işimizdə sənə sığınırıq. İşlərimizi faydalı, xeyirli ilə, bizə salih övladlar ver, ailələrimizi xoşbəxt eylə. Ya Allah, bizi qəlbən sənə bağlı olan kəslərdən et. Bizi çox sev və səni sevənlərə qovuşdur. Ya Mücib, dualarımızı qəbul etməklə sevindir bizi. Ruzumuzu bol və bərəkətli eylə, bütün sıxıntılarımızı aradan qaldır, işlərimizi yüngülləşdir. Övladı olmayanlar gözlərinin nuru olacaq övladlar bəxş eylə. Sevindir övlad həsrətində olan qəlibləri. Ey Rəbbimiz, bir anlıq da olsa bizi öz nəfsimizin ümidinə tərk etmə. Nəfsinə zülm edənlərdən etmə bizi. Atan-anamızın dərəcələrini artır, onlardan razı qal. Sorğu-sualsız cənnətinlə mükafatlandır. Dünyasını dəyişmiş valideynlərimizin, qardaş-bacılarımızın yerlərini cənnət eylə. Qəbirlərini nurla doldur, ya Rahim. Bu dünyanın sevinc yeri, ahirətimizi cənnət eylə, ya Muqid. Bəndlərini bol-bol ruzləndirən yenə də sənsən, ruzlərimizi bol eylə, bərəkətli eylə, ya Məlik, mütləq hakim sənsən, ya Məvlə, bəndlərin işini yoluna qoyan yaxın köməkçi sənsən, hər zaman bizim köməkçimiz ol, ya Muheymin, bəndlərinə hamilik edən yenə də sənsən, bizi həyatımız boyu himayən altına al. Ya Nasir, bəndlərinə kömək edən yenə də sənsən, ya Vahid, tək ilah sənsən, ya Varis, bizi kimsəsiz qoyma, ya Vasi, hər şey əhatə edən sənsən, rəhmətinə bürü bizi. Ya Vadud, bəndlərini sevən sənsən, ya Vakil, etibar edilən, etimad edilən yenə də sənsən, ya Vali, yaxın dost köməkçi sənsən. Ya Şəfi, xəstlərə şəfa verən sənsən, sağaldan sənsən, bizləri pis xəstəliklərdən qoru, xəstlərimizə şəfa ver. Ya Mənnən, hamıya qarşı mərhəmətli lütufkarsan, sənin gözəl adlarınla səndən istəyirik bu gözəl Ramazan günündə. Göz yaşları içərisində qapına gəlmişik. Bizi boş çevirmə, bütün etdiyimiz dualarımızı qəbul elə. Bu Ramazan gecəsində bağışlanmayan günahlarımız, qəbul edilməyən dualarımız qalmasın, ya Ərhəmən Rahimin və ya Əkrəməl Əkrəmin. Günahımızı bağışla, evimizi geniş, ruzumuzu bərəkətli ilə, bəlanın məşəqqətindən, bədbəxtçiliyə düçar olmaqdan və düşmənlərin bədxahılından sənə sığınırıq. Ey Rəbbimiz, bu gözəl dualarla başlayaq verilişimizə. Uca Allah Taala dualarımızı qəbul eyləsin, bizləri sevindirsin. Amin. Oruç tutmaq dedikdə ağlımıza ilk gələn şey nədir? Səhərdən axşama qədər yemək içməkdən uzaq olmaq, ac qalmaq, elə deyilmi? Əgər belə düşünürüksə, o zaman oruc haqqında bütün bildiklərimizi sıfırlayaq, yenidən öyrənməyə başlayaq. Nə gözəl bir söz. Oruc bir neçə hissədən ibarətdir. Mədənin ac qalması, gözlərin haram olan şeylərə baxmaqdan çəkinməsi, qulaqların haram olan şeylərdən, qeybətdən, söyüşdən, dinləməkdən uzaq durması, dilin haram sözlərdən, təhqir, yalan, qeybət, söz gəzirmək və s. uzaq qalması, əlin, ayaqların, yəni bütün bədən üzvlərinin mədə kimi oruç tutması. Necə ki buyurur Peyğəmbərimiz, Aleyhissalatu vesselam, kim yalan danışmağı və bu yalanı ilə əməl etməyi tərk etməsə, onun yeməyini və içməyini tərk etməsində Allahın ehtiyacı yoxdur. Biz oruc deyərkən əsas mədənin boş qalması nəzər tutsaq və buna önəm versək də, müdriklər belə düşünməmişlərdir. Bizdən öncə yaşamış xeyirli müdrik insanlar orucun mədənin ac qalması hissəsini hətta önəmli hesab etməz və deyərdilər. Orucun ən asanı yemək və içməyi tərk etməkdir. Ən çətini isə dili, gözü və qulaqları haramlardan qorumaqdır. Bu məntiqi böyük İslam alimlərindən birisi belə izah edir. Orucun əmr olunmasındakı məqsəd ac və sus qalmağın özü deyildir. Əksinə, şəhvətləri sındırmaq,
pislikləri əmr edən nəfsin xatircam olan nəfsə tabe etdirməkdir. Əgər bu hasıl olmasa, onun orucunda kamillik əlbəttə ki, olmaz. Allah ona qəbul nəzəri ilə baxmaz. Necə ki, Peyğəmbərimiz buyurur, orucluq təkcə yemək və içməklə içməkdə olmur. Orucluq həm də boş-boş danışmaqdan və söyük-söyməkdən uzaq durmaqdır. Ona görə, oruc yalnız yeməkdən, içməkdən, cinsi əlaqədən uzaq durmaqla olmur. Orucun hikməti daha genişdir. Oruc yalnız qarına və övrət yerinə nəzarət etməklə tamamlanmır. Oruc həmçinin ağza və bədənin digər üzvlərinə riayət etməklə tamamlanır. Oruc olarkən insan yalnız gözəl söz danışmalı, ya da sakit durmalıdır. Ya zikr et, ya sakit dur. Bir şeylər oxu, Quran oxu, gözəl bir söz oxu, ya da sus, pis bir şey danışma. Peyğəmbərimiz buyurur, o qədər orucdan vardır ki, orucundan ona qalan acıqdan başqa bir şey deyildir. Necə namazı üçün ayağa duran vardır ki, duruşundan ona yuxusuzluqdan başqa bir şey qalmır. Ona görə nədir? Uca Allah tərəf bizləri mahiyyətini anlayaraq gözəl şəkildə orucu tutanlardan etsin bizi və bütün dinləyicilərimizi. Orucumuzdakı olan o naqisləri Uca Allah Taala qorusun, hər zaman bizi xeyirlə mükafatlandırsın. Biz gözəl zikirlərdən danışdıq. Düzdür, o mövzu yenə də qayıdacaq o zikrin gözəlliklərinə. Dinləyicilərimiz çox soruşurlar ki, dünənki verilişə görə çox sağ olsunlar, çox mesajlar gəlir, təşəkkür edirlər. Amma ki, bu məsələyə görə təşəkkür ehtiyacı yox. Əksinə, bizlər valideynlərə təşəkkür etməliyik. Onlar bizim üzərimizə minnət qoya bilərlər. Biz onların üzərinə minnət qoya bilməliyik. Onlar bizə sağ ol deyə bilərlər. Biz onlara deyə bilərik sağ ol. Onların bizə deyə, yəni biz onlardan bir şey gözləmirik. Ona görə də çünki bizim borcumuzdur onlara haqqında yaxşı danışmaq, onları sevmək, onlara dua etmək, hər zaman gözəl sözlərlə xatırlamaq. Əlbəttə ki, onlar da bunun qarşılığında dualar edirlərsə, Allah onlardan razı olsun, onsuz da edirlər. Amma təşəkkür etmələrinə gərək yoxdur, çünki biz onlara təşəkkür edirik. Və bizim borcumuzdur ki, onlara hər zaman təşəkkür edək, gözəl sözlərlə onları anaq. Gözəl bir duanı, zikri xatırlatmaq istəyərim. Dinləyicilərim çox soruşur ki, ən gözəl, ən dəyərli zikirlərdən hansıdır ki, bunu edərkən dualarımız qəbul olsun, dualarımız daha yaxşı olsun, sevincli olsun. Yəni, duadan ləzzət alaq, həzz alaq, o duanın o gerçəkliyini anlayaq, gözəlliyini anlayaq, dua edərkən qəlbimizə gözəl bir his gəlsin, Allaha bağlılığı, Allah sevgisi, qəlbən edilən dua, o duadan sonra tökülən gözyaşları. Duanın ədəblərindən biz danışacaq, amma bir gözəl zikri istəyirdim ki, xatırladım dinləyicilərimizə. Uca Allahın ən əzəmətli adları ilə edilən zikirlərdən birisidir. Peyğəmbərimiz s.ə.v. buyurur ki, həm bu zikirdir, həm bu duadır. İnsan bunu çoxlu-çoxlu təkrar edə bilər, dəfələrlə uzaqlaşdıra, yəni hər bir şeyində, yəni bir sıxıntını özündən qaldırmaq istəyirsə, uzaqlaşdırmaq istəyirsə, xeyirləri cəlb etmək istəyirsə, bu hər bir duasının başında bu olsun. Dualarını başlayarkən, yol gedərkən Allah Tanrının iki əzəmətli adı inandı və Allah Tanrı sevir ki, onun bəndələri bu duaları dilindən düşürməsinlər. Biz qeyd etdik, la havlə və la quvvətə illə billah, əlbəttə ki, ən əzəmətli bir zikir. Bir də var ki, Peyğəmbərimiz buyurur ki, əlizzu biyəzəl cəlali vəl ikram. Yəni, əlizzu nə deməkdir? İsrarla, yorulmadan, usanmadan, sanki deyir, duada iştihad edin. Yəni, çalışın. Duada, yəni, dualarınızı bununla gözəlləşdirin. Dilinizdən düşürməyin. Yəni, usta olun duada, o mənada. Əlizdu, yəni, istəklə, dayanmadan, israrla, gecə namazına qalxarkən və s. Nədir? Yə zəl cələli vəl ikram. Yə çağırışdır. Zəl cələl. Zəl cələl nə deməkdir? Əzəmət sahibi, bütün kainatın sahibi, ucalıq, Allah-Təalanın adlarından birisi
Əl-Cəlal, Əzəmət, Hökümranlıq, Əl-Kibriya, Mütləq Güc, Hər şeyin sahibi, Kainatı idarə edən. Vəl-İkram nədir? Kərim sözündən gəlir. Əl-Kərim bol-bol şərəh mənasında işlədilmişdir. Rizqun Kərim bol ruzu verən, Əcrun Kərim böyük mükafat verən. Qur'an-ı Kərim deyəndə deməkdir, qiymətli, şərəfli Qur'an. Onun yanında Əl-Kərim adı Allah Tealanın. Kərim, ey insan, kərəm sahib olan Rəbbinə qarşı səni aldadan nədir? İnfitar surəsi. Oxu Rəbbinin ən böyük kərəm sahibidir. Kərəm ona üsyan edənləri tövbələrini qəbul etməkdə ümidsiz buraxmayan və onları sorğuya çəkmədən tövbələrini qəbul edəndir. Kim ondan istəyənləri boş qaytarmayan, Kərim ondan istəyənləri boş qaytarmayan, ona sığınanları tərk etməyən nöqsansız və qüsursuz uca varlıq. Əl-Əkram, Allah Əkram ismi var. Əkram, yəni ismi taft, üstünlüyü bildirən isim. Əkramul Əkrabin, kərəm sahiblərinin ən üstünü. Ondan başqa mütləq kərəm sahibi yoxdur. Heç kimsə kərəm sahibi olmadan olmaqda ona bənzər ola bilməz. Ona çatmaz. Səxavət, oxu, sənin Rəbbin ən böyük kərəm sahibidir. Əkrəm Allahın zatı ilə əlaqəli, kərim isə onun feyli əlaqəli bir sifətdir. Ona görə nədir? Yədəl cələli vəl ikram, səxavət sahibi. Allahın kərim olmasının bir nümunəsi də göylərdə və yerdə olan hər şeyi bütün insanların xidmətinə verdiyini və onlara boyun əydiyini bildirmişdir. Göylərdə və yerdə nə varsa hamısını öz tərəfindən sizin ixtiyarınıza qoyan da odur. Əl-Cəsiyyət surəsində. Onun üçün ya zəl cəlali vəl ikram, ya zəl cəlali vəl ikram. Əzəmət sahibi, ucalıq sahibi, vəl ikram səxavət sahibi, hər şeyin sahibi sənsən, ey uca Allah. Ya zəl cəlali vəl ikram, əlizzu. Rəsulullah s.ə.v. nə deyir? Əlizzu. Yəni, dilinizi alışdırın, tərk etməyin dilinizlə. Alışdırın duaların başında, yol gedərkən, dua edirsən, deyən, ya həzəl cələli var ikram, bir şey istəyərkən, dəfələrlə, gün ərzində bu zikri, həm bu zikirdir, həm duadır. İnsan deyə bilər 100 dəfə, 1000 dəfə, istədiyi qədər qəlbinə bir hüzur gələcək, xoş gələcək, həm üçün duaların qəbul olması üçün ən gözəl səbəblərdən birisidir. Çünki buyurur Peyğəmbərimiz s.ə.v, Allahın muradını, istəyini daha yaxşı bilən kimdir? Peyğəmbərimiz s.ə.v, o açıqlayıb bizə bu adından dua etməyi. Əlizzu, usanmadan, yorulmadan bu duada iştihad edin. Yorulmayın, istəyin, israrla, dayanmadan. Ya zəl cəlali vəl ikram. Ya zəl cəlali vəl ikram. Yəni, çağırış, ya. Zəl cəlal, yəni əzəmət sahibi. Şan şöhrət sahibi. Vəl ikram, səxavət sahibi. Həmçinin bu duadan sonra nə gözəldir ki, əlavə eləmək, ya həyyu, ya qəyyum. Allahın ən əzəmətli adlarından birisidir. Həy, əl-qəyyum. İsmullah-ül-Əzəm, Quran-ı Kərimdə çox ayələrdə keçir. Allahu la ilahə illə huvəl həyyul-qəyyum. Əl-həy, daimi yaşayan insanlar, cinlər ölür. Heç kəs fani deyil, bu dünyanı tərk edir. Amma əbədi olan, daimi olan kimdir? Uca Allah-u Teala. Ona görə deyək, ya həy, Ya qəyyum, qəyyum bütün kainata, kainatı idarə edən, bütün kainata həyat verən, qoruyub saxlayan, Ata Quran kəna buyurur, başınızı qaldırıb göylərə baxın, deyir. Orada bir qüsur görərsiniz. Başınızı qaldırın günəşə, aya baxın. Onları deyir, saxlayan kimdir? Uca Allah. O boyda ulduzlar, planetlər, nə qədər möcüzələr, Yeni şeylər kəşf eləyəndə bütün dünya heyrətə düşürlər. Amma biz müsəlman baxırdırıq, Subhanallah, la havla və la quvvətə illə bilə. Bunun xaliqi hər şeydən ucadır. Bunun yaradan kimdir? Hər şeydən uca, uca Allah Taala. Hansı qiyamət günü hər şey dağılacaq. Onun üçün bir şey istəyəndə kun fəyə kun deməkdir. Ol, olur. Amma səmmi qəbdən inanaraq, Allahın gücünü hiss edərək, qəlbən bunu yaşayaraq, Ya əzəl cələl vəl ikram, Ya Hayyu ya Qayyum. Bunu unutma. Həmçinin baxın gözəl bir söz var.
Allaha dua etməkdən heç bir zaman ümidini üzmə. Bəzi insanlar dua edir, sonra nə edir? Ümidini üzür. Yəni, Allah mənim dualarımı qəbul etməz. Öz nəfsin barəsində pis zənn etmə və çoxlu günahların olması sənə Rəbbinə dua etməyə mani olmasın. Çünki o, iblisin duasını belə etdiyi zaman qəbul etmişdir. Ey Rəbbim, diriliş gününə qədər mənə möhlət ver, dedi. O dedi, sənə möhlət verilənlərdənsən. Əraf surəsi 14-15-ci ayə. Sənin duanı uca Allah təala niyə qəbul etməsin ki, ey insan? Yəni, amma necə dua etmək? Qəlbən və bu qeyd etdiyimiz zikirlərə sarılaraq. Həmçinin zikirləri çoxaldaraq bir insan duaların qəbul olmanı istəyirsə, müstəcəb olmanı istəyirsə, zikirləri çox etsin və bu dualara sarılsın. Baxın, gör nə deyir Uveys el-Qarni, sahihlərdən birisi Peyğəmbərimiz s.ə.v-i görmür, Peyğəmbərimiz s.ə.v-i görmədiyi üçün sahabə sayılmır, amma nə sahib? Tabinlərdən. Sahabələri görəndir. Peyğəmbərimiz s.ə.v-i deyib ki, ona salam ver, ona məndən salam deyin. Hətta deyin, onu görəndə deyin ki, əzətim deyil, sənə dua etsin. Elə salih insan olur, müstəcəb dualar olur o insan. Uveys el-Qarni. Gör nə deyir? Əgər bir kişi düşmənlə döyüşə getdikdə, qalxanı ona ağırlıq edir deyə onu yolda çıxarıb atarsa, qılıncı ağırlıq edir deyə çıxarıb tullayarsa, yemək və içmək ağırlıq edir deyə onları tərk edərsə, sonra düşmənlə zirəhsiz, silahsız və ac qarnı üzbəüz gəldikdə axı necə özünə kömək edə bilər? Beləcə də, kimə zikir ağır gəlirsə, ağır gəldiyi üçün onu tərk edir, baxın, dili öyrəşmir, ağır gəlir, amma sən nə eləməlisən, çalışmalısan. Müstəhəb namazlar ağır gəlirsə, boşluqlara yol verir, vacibdən sonra müstəhəb namazlar. Fərzləri vaxtında qılmaq ağır gəlirsə, onları gecikdirir. Rəbbimizin buyruqlar ona ağır gəlirsə, onlara yüngül baxır. Sonra da halının, dolanışığının və şeytanların qəlbinə vəsvəsə verməyindən şikayətlənər. Həmin insan miskindir. Düşmənləri onu məğlub etməmişdən öncə özü-özünü məğlub etmişdir. Yəni, insan bunları tərk edir, sonra deyir ki, Rəbbim mənə niyə yardım etmədi? Axı, sən Rəbbini tərk etmisənsə, uca Allah-u Teala necə sənə bizə yardım etsin? Əzəmətli, həqiqətən gözəl bir, dəyərli bir söz idi. İstədim dinləyicilərimizdən bölüşək, uca Allah-u Teala xeyirli, bərəkətli etsin. Sıxıntı çəkən insanlara nəsihət. Gözəl bir yazı deyir, sıxıntı çəkən bacılara nəsihət. Əslində bu kişilərə də nəsihətdir. Peyğəmbərimiz salsan İbn Abbas'a gözəl bir söz dedi. Bu söz hər birimizin qulağından sırğa kimi asmalıyıq. Allahı qoru, Allah da səni qorusun. Mən necə qoruya bilərəm? Mənası nədir? Yəni, Allahın buyruqlarını yerinə yetir, qadağanlarından çəkin ki, Allah səni qorusun. Allahı qorusan, onu qarşında taparsan. Yəni, Allahın buyruqlarını yerinə yetirsən, Allahın qadağalarından çəkinirsən, istədikdə yalnız Allahdan istə, kömək diləkdə yalnız Allahdan kömək dilə. Bil ki, insanlar sənə fayda vermək üçün bir yerə toplansalar, Allahın yazdığından başqa bir şey sənə fayda verə bilməzlər. Həmçinin sənə zərər vermək üçün bir yerə toplansalar, Allahın sənə qarşı yazdığından başqa bir şeyə də sənə zərər verə bilməzlər. Qələmlər qaldırılmış, səhifələr qurumuşdur. İkinci, qəlbin ancaq Allahı zikretməklə rahatlıq tapar. Heç zaman zikirləri tərk etmə. O kəslər ki, Allaha iman gətirmiş və qəlibləri Allaha zikr etmək rahatlıq tapmışdır. Bilin ki, qəliblər ancaq Allaha zikr etməklə rahatlıq tapar. Denə, yə zəlcələli və likram. Həmçinin yə zəlcələli və likram öz acizliyində etiraf etmiş olursan. Əzəmət sahibi sənsən, kainat sahibi sənsən, şan şöhrət sahibi sənsən, uca varlıq sənsən, yə zəlcələl. Sənin əzəmətinə sığınmışam, ucalığına sığınmışam, qapına gəlmişəm, acizəm. Vəl-iqram, səxavat sahibi sənsən, kərəm sahibi sənsən, ya həyyü, ya qəyyum, dirisən, daimisən, ölməzsən, bütün kainat isə fanidir, qəyyum kainata da həyat verənsən. Allaha təvəkkül et, bütün işlərini Allaha həval et, onun hökmü ilə razılaş, ona sığın, ona güvən, Allah sənə yetər. Kim Allaha təvəkkül edərsə, Allah ona kifayət edər, şübhəsiz ki, Allahın əmri haqdır və Allah hər bir şeyin qədərini yazmışdır. Bugünün işini sabaha qoyma. Sabah edərəm, sabah edərəm.
günahlardan uzaq dur. Çünki günah dərdin və sıxıntının qaynağıdır. Çünki günah fəlakətin səbəbkarı və nüsibətin qapısıdır. Yaxşı əməllərdən deyərkən bir şeyi istəyim xatırlayım. Bugün dinləyicilərimizdən birisi yazıb, düşünün, Allahı sevən belə olar. Vacib olmasa belə 81 yaşlı bir nənəmiz rayonların birisində oruç tutur, evladları, nəvələri üstünə düşür ki, taqətsiz olsan orucunu aç, o da ağlayır, gözyaşı tökür ki, orucunu açmamaq üçün. Məndən soruşdular, dedim, əgər tuta bilirsə, tərk edin, ehtiyat, yəni özü qoy tutsun. Deyirlər, biz sıxılırıq, üzülürük, yəni tutsun qoy, tutmaq istəyirsə tutsun. Onun göz yaşlarına dəyərmi? Yəni, bax, amma cavan insanlar vardı ki, o nənədən 1000 dəfə daha güclü orucunu tutmurlar. Ay, istidi, ay, filandı. O nənə... 1000 bəhanə. Allah razı olsun o nənədən. Yəni, Amin. İbadəti sevən belə olar. İstədim, onu qeyd edim. Uca Allahın bu ayəsi haqqında düşün. Sözsüz ki, hər çətinin ardına asanlıq gəlir. Sözsüz ki, hər çətinin ardınca asanlıq gəlir. Bir çətinlik iki asanlığa qalib gələ bilməyəcəkdir. Cəsur, ürəkli, nəfsi sabit, böyük, himməli və əzimkar ol. Yəni, əzimkarlı ol. Əzimkar insan, himməsi yüksək insan qarşıdakı çətinlikləri asan görmək qabiliyyətli olar. Aşar o çətinlikləri. Valideynlərlə gözəl davran, onlara yaxşılıq et. Bu səadətin qapısıdır. Bundan istifadə et, sıxıntıdan qurtul. Bil ki, narahçının əsas səbəbi nədir? Tərəddüd etmək və qərarsız olmaq. İstixarə et, məsləhətləş və sonra əzimkar ol. İstixarə namazından toxunacaq inşallah. İnşallah. Sıxıntı anında edilən bu duanı əzbərlə. Baxın, bu duanı da dinləyicilərimiz deyəcək ki, yazmaq istəyirik. Yavaşca deyərik, əzəmətli dualardan birisidir. Bir insan sıxıntıya düşərkən, Lə həvlə və lə quvvət elə biləyin öz yeri var. Yə zəlcələli və ləkram bu duadır. Yə həyyü qəyyum duadır. Amma bir də əzəmətli bir dua vardır ki, sıxıntı anında bu duanı çox etmək lazımdır. Hər bir duanın öz gözəlliyi var. Lə iləhə illallah, əl-azimul həlim. Lə iləhə illallah, əl-alim, əzimul həlim. Əzəmətlidir Allah, əl-həlim, bəndələrinə qarşı mülayimdir. Yəni, Allahın həlim əzəmətinə sığınırsan, həm də desən ki, ey Rəbbim, sənin həlim adın var, mülayim. Yəni, bu sıxıntıdan məni qurtarsan, necə yaxşı olar? Lə iləhə illallah, eyni təkrar etsən ki, Lə iləhə illallah, azimul həlim. Lə iləhə illallah, Rabbil arşil azim. Lə iləhə illallah, Rabbil arşil azim, əzəmətli ərşin Rəbbi. Lə iləhə illallah, Rabbus səməvəti və Rabbul ard. Lə iləhə sözünü isə sonra etsən, Rabbus səməvəti və Rabbul ard, göylərin və yerlərin Rəbbi. Və Rabbul arşil kərim, kərim ərşin Rəbbi. Əzəmətli və həlim olan Allahdan başqa ibadədə layiq məbud yoxdur. Bunu öz dilimizdə də deyə bilərik. Əzəmətli və həlim olan Allahdan başqa ibadədə layiq məbud yoxdur. Ərşin əzəmətli Rəbbi olan Allahdan başqa ibadədə layiq məbud yoxdur. Göylərin Rəbbi, yerin Rəbbi və ərşin səxavətli Rəbbi olan Allahdan başqa ibadədə layiq məbud yoxdur. Bütün qəlbinlə neynədin? Sıxıntı anında Allaha sığındın. Əzəmətinə, mülayimliyinə, həmçinin Allah-u Teala'ya dua etdin ki, sənin əzəmətli ərşin sahibi sənsən, ey Rəbbim. Mən isə sənin fağır qulunam. Görsən, nə əzəmətli məxluqlar yaratmısan. Mən isə acizəm. Göylərin Rəbbi sənsən, yerin Rəbbi sənsən, səxavətlisən. Əzəmətli bir dua. Həmçinin bil ki, əsl səadət zəngin olmaqda, malda, mülkdə, qızılda deyil. Əsl səadət ancaq dininə bağlı olmaqdadır, Allaha bağlı olmaqdadır. Quran oxuyanlardan ol, çünki Quran oxuyan sıxıntıdan şikayətçi olmaz. Hər şeydən bezməz, sıxılmaz və bekar olmaz. Vaxtını zay etmə, tövbəni sabaha saxlama, hər bir yəni insana güvənmə. Valideynin haqqını tapdalama və sirrini heç kəsə danışma. Allahdan bağışlanma dilə, çünki istiğfar, bağışlanma diləmək, qəm qüssəni, sıxıntını aparar, qıfılları açar, qəlbini genişləndirər. Yəni, gözəl, çox gözəl bir tövsiyələr idi istədim.
dinləyicilərimizlə paylaşım. Uca Allah Taala xeyirli, bərəkətli eləsin. Allah Taala buyurur Qurani-Kərimdə: "İnnellezine amanu ve amilussalihati seyec'alu lehumur rahmanu wudda." Ey insan, Ramazanda oruç tutub bu karvana daxil olmaq istəmirsənmi? 81 yaşlı nənəmiz bu karvana çoxdan daxil olub. Bəli. İnnellezine amanu ve amilussalihat. İman gətirib yaxşı işlər görənlər üçün mərhəmətli Allah qəlblərdə bir sevgi yaradacaqdır. Məryəm surəsi 96-cı ayə. Baxın, kim sevgi yaradacaq? Uca Allah Taala. Həm səni sevəcək, həm də sevgi yaradacaqdır. İnnellezine amanu ve amilussalihat. İman gətirib yaxşı işlər görənlər üçün mərhəmətli Allah qəlblərdə bir sevgi yaradacaqdır. Salih əməl edib Allah'a itaat etdiyin zaman insanların səni heç bir səbəb olmadan sevdiklərini görərsən. Asi olub Allah'ın hədlərini aşırdı isə insanların sənə onlara heç bir zərər vurmasan belə nifrət edib kin bəslədiklərini görərsən. İnsanların sənə qarşı sevgi və nifrətin qaynağını nə olduğunu sən də dərk etdinmi ey insan? Rəhman, uca Allaha bağlı ol. Ona yaxınlaş. Ona görə də Rəbbinə bağlı ol. Hər zaman yaxşı əməllər etsən də uca Allaha bağlan. Baxın, gözəl bir söz. Bu Ramazan ayında yaxşı əməllər edənlər üçün gözəl bir, hikmətli bir söz var. Mar racun ala racun məhqati minəl ghanəm. Baxın, sadə insan olsa da o çobandakı Allaha təvəkkül elmə baxın. Bir nəfər çobanın yanından keçir, qoyun otarır. Fəqara ləhu, dedi ona, limən həzihil qələm? Bu qoyunlar kimindir? Birisi nə cavab verdi? Nə? Demədi, özümündür, əziyyət nə olub, filan olub, filan olub, kimdənsə qalıb. Hiyə lilləhi indi. Allahındır, amma mənim yanımda. Subhanallah, sözə baxın. Əmçinin biz də mal dövlətimə baxsaq ki, bu düşüncə ilə ki, Allahındır, amma bizim yanımızdadır. Lən naqsirafi, ədəil hüquq. Allahın haqqını ödəməkdə heç zaman qüsurlu olmaq. Çünki niyə? Liənnənə, umənə, biz ancaq o mal dövləti saxlayan bir xəzinədar kimi bir şey. Kimindir o? Hiyə lilləhi indi. O deyir, Allahındır mənim yanımda. Əgər biz bu düşüncə ilə baxsaq, heç zaman mal dövlət sevgisinə görə həsəd aparmarıq. Və yaxud da mal dövlət sevgisinə bağlı olmarıq ki, ancaq mal dövlət ol. Axı, Rəbbimimdir. Hər zaman neynəyərik? Yaxşı işlərimizi əlbəttə ki, çoxaldarıq. O deyir, Allahındır, amma mənim yanımda. Nə gözəl. Allaha əlbəttə ki, təvəkkülün dərəcəsidir bu. Allaha bağlıdır. Həmçinin gözəl bir olmuş hadisəni danışım dinləyicilərimizlə. Yəni, bir insan Ramazan ayıdır, yaxşı əməllər nə qədər çox olsa da, heç zaman özünə güvənməsin. Biz bunu toxunduq. Çünki gözəl bir söz var. Ehdar, kullət. Təxtə kül həsənətin şəhvətin xafiyyə. Hər bir yaxşı əməlin altında gizli bir şəhvət var. Nədir o? Şəhvətin nəfs. İnsanın nəfsinə gələ biləcək bir qürur, riyakarlıq, nəfsini bəyənmək, insanlar tərəfindən təriflənməsini sevmək. Filan kəs yaxşı iş gördü. Filan kəs Ramazanda iftar süfrəsi açdı. Filan kəs filan işi gördü. Filan kəs sədəqə verdi. Bunlardan nə eləməlidir? İnsan özü nə eləməlidir? Qorumalı. Buna deyirlər ki, şəhvətul xafiyyə. Gizli bir şəhvət. Yəni, insanın nəfsi şəhvəti. Baxın, Əhməd ibn Miskinoğlu salihlərdən birisi. Basrada yaşayır. Umtihənət bil fəqr. Fağırlıqla imtihan edilir. Heç bir şey olmur. Bir həyat yoldaşı, bir də balaca evladı olur. Evdə aclıqdan otururlar və deyir ki, evimi satmaq istəyirəm. Qərara gəl ki, evini satsın. Çünki nəyə görə evimi satım, əlimdə biraz pulum olsun, artıq yeməyə də heç bir şeyimiz yoxdur. Yol gedərkən, Abu Nasr, o salihlərdən birisi var, onun adı çox keçir, ona rast gəlir. Deyir ki, istəyirəm evimi satım, deyir, nəyə görə deyir, əlasız qalmışam. Abu Nasrın əlində iki çörək var idi. Çörək parçası.
ve biraz da yemeğe bir şey. Verdi bunu, dedi ki apar ailene uşaqlarına yedizdir. Əhməd miskin evinə qayıdır. Yolda qayıdarkən görür ki balaca bir uşaq miskin kasıb bir qadınla deyir ki əllərinə baxır. Onların heç bir şey yoxdur yeməyə küçədə. Əlinə baxırlar. Deyir ki, ağam deyir, bu deyir yetimdir deyir. Özü yetim olurlar. Acdır. Aclığa dözə bilmir. Bir şeylər verərsən bəlkə. Və görür ki, uşaq da əlinə baxır. Deyir, o zaman deyir, nəyi düşündüm deyir. Cənnəti düşündüm deyir, axirəti düşündüm deyir. Və deyirlər ki, deyir mənə, cənnət sənin üçündür bu deyir. Ana ilə uşağını doyuzdurursan. Evdə də deyir, evdəkilər də deyir, acdır. Götürdüm onu deyir, verdim ona, verir ona, deyir ki, ye bunu. Allah'a and olsun ki, bundan başqa heç bir şeyim yoxdur, ancaq bu var deyir, bunu da verirəm sizə, verir. O məşəyid, və ənə məhmum, gedir yenidən oturur, hələ evinə girmir, yəni yolda oturur divanın yanında, görür ki, yenə də o şey keçir oradan, həmən ki, Abu Nasır. Görür bunu, sevinir. Deyir, ey filan kəs, niyə burada oturmusan? Deyir, nəyə görə burada oturmayayım ki, deyir. Bəs sən mənə deyir, yol keçərkən çörək verdin, onu da mən bir kasıba verdim, deyir. Sənin xəbərin yoxdur, nə baş verib? Yox, nə baş verib? Deyir, Xorasandan bir nəfər gəlib, səni axtarır. Deyir ki, deyir, sənin atanla ticarət eləyib, sənin atanla şərik olub. Çox yaxşı, nədir? Deyir ki, səni axtarır. Atanın malı qalmışdı onda, 30 il əvvəl iflas edir atandan şərik olanda. Amma sonra nə edir? O az malla yenidən deyir, ticarətinə başlayır, çox zəngin olur. İndi deyir ki, mən o kişinin haqqını qaytarmalıyam. O da bu dünyada yoxdur. Onun evladını mənə tapın. Görün, Allah da necə çıxartdı qarşısına. Amma simici eləsəydi, bəlkə onu heç kimsə tapmazdı. Deyir, o qədər mal dövlətlə gəlib, deyir, 30 ilin deyir, mal dövlətini deyir, toplayıb, deyir. Oturmuşsan burada, deyir, Allah şükür etdim, deyir. Getdim ondan, deyir, o qədər mal dövlət verdi ki, deyir, evimə qoyandan sonra yenidən həmən, deyir, qadınla uşağını tapdım, deyir, bax, şükür budur. Demədi, vermişdim yola çörək, tapdım, deyir, onların ikisini də, deyir, himayəyə götürdüm, deyir. Dedim, bundan sonra mən sizə baxacam və, deyir, ticarətə başladım, deyir. İnanın, deyir, o qədər mal dövlətim çoxaldı ki, deyir, bəzən nəfsimə, deyir, qürur gəlməyə başladı. Amen. Yaxşı iş görürəm. Gör nə qədər mənim savab işlərim mələkləri yazır, dəftərimi topulur. Allah dərgahında görəsən salihlərdənəm. Bir gün, deyir, gecə yatdım, deyir, yuxuda gördüm, qiyamət qopub. وَالْخَلْقِ يَمُوْجُ بَعْضٌ فِي بَعْضٍ Hər kəs təlaş içərisində və gördüm ki, deyir, insanlar, deyir, toplanıblar bir yerə, bəziləri bellərində, deyir, dağ boyda, deyir, günahlarını daşıyır. Bəziləri isə, deyir, sanki, deyir, əməlinə görə, deyir, sanki bir şəhər boyda yük daşıyır belində, hamısı, deyir, günahlar, pis əməllər, üzlər qaralıb, hər kəs, deyir, tərəziyə gedir, əməlləri çəkiləcək və mənim, deyir, əməllərim çəkiləndə tərəziyə qoyuldu, deyir, gördüm, deyir, yaxşı əməllərim ağır gəlmədi, deyir. Günahlarım ağır gəldi. Allah. Neynədilər, deyir? Bir-bir savabımı, deyir, atırlar, deyir. Hər, deyir, etdiyim savabları atırlar. Çünki, deyir, nəyə görə? Hər etdiyim savabın altında sən demədi, öz nəfsimi bəyənmək var imiş. O savablar, mələklər bir-bir atmağa başladılar, deyir. Qürur var, riya var. Sonra, deyir, heç bir şey qalmamışdı, deyir. Sonda, deyir, ancaq bir şey qaldı tərəziyə qoyulan, deyir. O yetim ana ilə uşağa baxdığım, verdiyim o çörək, deyir. Onu tərəziyə qoydular, deyir. O, deyir, ağır gəldi, deyir. Və ondan sonra, deyir, cənnəti qazandım. Qalxır ağlaya-ağlaya. Deyir ki, subhanallah. Budur, deyir, səmmi qəbdən edilən yaxşılıq. Lə təhqiranna minəl mə'rufi şeyə, heç zaman, deyir, yaxşı əmələ, deyir, balaca gözündən baxma, və ləv ən təlqə əxəkə bi vəcihin taliq, hətta, deyir, bir qardaşına görüşəndə təbəssümlə bax ona, və attaqun nara və ləv bi şiqqi təmratin, bir xurma və ya yarım xurma sədəqə verməklə cəhənnəm əzabından, deyir, özünüzü, deyir, qoruyun, çünki Allah-u Teala hansı əməlləri qəbul edir? Salih olan əməlləri qəbul edir.
Ona görə fələ təcəb bimə fəaltə, heç zaman əməllərinlə qürurlanma, öyünmə. Və inkənə kəbiran, hətta böyük olsa belə, çünki Allahın mal dövlətidir. Fəqat ibtələnə bihi, Allah'tan mal dövlətini verən insanları o mal dövlətinə neyniyib? İmtihana çəkib. Ona görə də nədir? Hər bir deyir, yaxşı əməlin altında deyir, Allah qorusun, bir gizli şəhvət ola bilər. Allah tələ bizləri qorusun. Amin. Allah tələ bizləri bağışlasın. Amin. Dualarımızı qəbul edəsin Rəbbimiz bizim. Bütün dinləyicilərimizlə bərabər. Uca Allah tələ bizi salih bəndərinə eləsin. Amin. Amin inşallah. Rəbbimizə şükürlər olsun. Artıq iftara doğru gedirik. Süfrələr qurulur. Hər kəs iftara hazırlaşır. Uca Allah tələ etdiyiniz bütün dualarımızı qəbul eləsin. Gözəl bir söz deyir ki, arzu etmə, əməl et. Bəzən insan ancaq arzu. İnsanın heç bir əməl etmədən hər hansısa bir şeyi arzu edib istəməsi yerində fırlanan və ya arxaya əyilib qalxan kürsü və ya stula bənzər. Daimi hərəkət edər, amma bir yerə gedib çata bilməz. Allah-u Quran-ı Kərimdə iman edib arzu edənləri deyil, iman edib əməl edənləri müjdəliyir. Və bəşirilləzin əmənu və amilu salihət ənnə ləhum cənnətin təcri min təhdihəl ənhər. Kulləmə rızqu minhə min thəmaratin rızqan qalu həzəlləzi rızqna min qabıl və utubihi mutəşəbihə. İman gətirib salih əməl edənlərə müjdə ver ki, Uca Allah buyurur, onlar üçün ağacları altından çaylar axan cənnət bağları vardır. Hər dəfə onun meyvələrindən onlara ruzu verildikcə bu ki, əvvəlcə bizə verilən ruzu deyəcəklər, halbuki onlara onun oxşarı veriləcəkdir. Onlardan ötürü orada pak zövcələr var və onlar orada əbədi qalacaqlar. Onun üçün bir müsəlman hansısa bir əməl olursa olsun, onu kiçik görmə. Sənin kiçik görüb tərk etdiyin qiyamət günü qurtuluş ola bilər. Etdiyin xeyir əməl misqal zərrəsi qədər olsa belə, bil ki, sən zülm olunmayacaqsan, o xeyri görəcəksən. Yəvmə izin, yasdurun nəs əştəətən, liyuram əmələhum. O gün insanlar əməllərin onlara göstərilməsi üçün dəstə-dəstə gələcəklər. Fəmən yəməl misqalə zərrətin xayran yara. Zərrə qədər yaxşılıq edən əvəzini alacaqdır. Ona görə sən yaxşı əməllərini çoxalt və heç zaman üzülmə. Rəbbinə qarşı İmanlı ol, ötüb keçənlərə üzülmə, ötüb keçənlərə hüzünlə, kədərlə uzaqlaşmır. Əksinə onlar razılıqla, Allaha həmd etməklə, şükretməklə, səbirlə, qədərə iman etməklə və qulun qaddarallahu mə şə fəal, Allahın qədərdir, o istədiyini etdi deməsilə uzaqlaşır. Başına bir hadisə gəlibsə, hüzün, keçmişi xatırlamaq, niyə olmadı, belə oldu, belə etməsəydim, belə olardı. Bunlar hamısı şeytanın vəsvəsəsidir. Əksinə, razılıqla, Allah həmd etməklə, səbirlə, qədərə iman etməklə və bu sözü deməklə, qaddarallahu mə şə fəəl, Allahın qədərdir, o istədiyini etdi deməsilə insandan neyniyər? Uzaqlaşar. Həmçin, baxın, Ramazan ayıdır, nə deyir alimlərdən? Kim Allahın qullarına qarşı mülayim olarsa, Allah da ona qarşı mülayim olar. Qarşılıqlıdır. Kim Allahın qullarına qarşı rəhimli olarsa, Allah da ona qarşı rəhimli olar. Kim Allahın qullarına yaxşılıq edərsə, Allah da ona yaxşılıq edər. Kim Allahın qullarına qarşı cömərd olarsa, Allah da ona qarşı cömərd olar. Kim Allahın qullarına fayda verərsə, Allah da ona fayda verər. Kim Allahın qullarının eyblərini örtərsə, Allah da onun eyblərini örtər. Kim Allahın qullarından xeyri məhrum edərsə, Allah da ondan xeyrini məhrum edər. Kim Allahın qulları necə rəftar edərsə, Allah da onunla o cür rəftar edəcək. Həqiqətən də belədir. Baxın, nə deyir salihlərdən birisi? Zikir salih əməllərin ruhudur. Əməl zikirdən xali olduqda, içində ruh olmayan cəsəd kimidir. Hər bir əməlin başında nə olsun? Zikir, Allah zikr etmək. Ya əzəl cəlali vəl ikram, ya həyyü, ya qəyyum, la həvlə və la quvvətə illə billəh, ya həyyü, ya qəyyum, la iləhə illə ənd, bir rəhmətikə əstəğiz. Gözəl zikirlər, əlhəmdürlə, zikir salih əməllərin ruhudur. Əməl zikirdən xali olduqda, içində ruhu olmayan deyir, cəsəd kimdir? Ona görə də
görün nə deyir, necə yaşayırsan, elə də dünyanı dəyişəcəksən. Oxuduğum və qarşıma çıxan ən gözəl sözlərdən birisi, necə yaşayırsansa, elə də dünyanı dəyişəcəksən. Osman ibn Affan radiyallahu anhın həyatını nəzər salıb diqqət etsə, görərsən ki, o Quran-ı kərimi cəm etdi, onun üfüqdə İslamı əsəri və izi olan yerlərə yayılması öz üzərinə götürdü və sonunda Quran əlində oxuyarkən öldü. Çünki onun zamanında Quran-ı kərim kitab alına salındı, yayıldı. Həmçində Həzrət Əlinin zamanında, Allah razı olsun, hərəkələri qoyuldu. Çünki əcnəbilər oxuya bilmirdi. Bugün biz Quran oxuyanda onun üzərində hərəkələr var. Onu kim elətdirdi? Həzrət Əlin vaxtında. Görün, nə qədər savab qazanıb. Hər insan Quran oxuyanda ona savab gedir. Nəyə görə? Həzrət Osmanın vaxtında kitabın halına salındı. Həzrəti Əlinin vaxtında da hərəkələr qoyuldu ki, əcnəbilər rahat oxusun deyə. Hərəkələri var. Hərəkəsiz ərəb oxuya bilir, amma qeyri-ərəb oxuya bilmir. Ona görə kim necə yaşayarsa, olar. Ona görə nə deyir? Kim bir iş üzərinə davamiyyətli olub, onu həyat tərzi edərsə, onunla yaşayarsa, onunla da dünyadan köçər. Sən də, ey qardaşım, nəyin üzərində yaşadığına, ömrünü necə sürdüyünə diqqət et. Günahları adət etmə, Rəbbinə diqqət et. Çünki necə yaşayırsansa, elə də deyir, dünyadan köçəcəksən. Ona görə nədir? Həqiqətən də belədir. Rəbb, ona görə insan çalışmalıdır ki, yaxşı əməlləri çoxalsın. Baxın, üçüncü xəlifələrdən Osman ibn Affanın ağladan şəhadəti. Osman adam Quran oxuyurdu. Bir ara susuzluğun və yorğunluğun verdiyi təsirlə fikrə getdi. Diz üstə oturmuş halda Quran oxuyurdu. Başı önə əyilərək yuxuya getdi, birdən yatarkən yuxusunda önünə bir dəhliz açıldı. Həmin dəhlizdən keçdi, kiçik bir işıq gördü. Orada biri oturmuşdu. Yaxınlaşdığında Allah Rasulunu gördü. Allah Rasulu orada idi. Salsam dedi ki, Osman, gəldin mi? Gəldim, ey Allahın Rasulu. Səni susuz mu buraxdılar? Məni susuz buraxdılar, ya Rasulallah. Çünki ölməmişdən əvvəl onu mühasirə almışdılar. O xaricilər. Və yanına gəlir, müdafiə eləmək üçün birinci kim gəldi? İmam Hüseyin, İmam Həsən. Həzrət Əli, biz vuruşaq, dedi, yox, mən istəmirəm ki, müsəlmanın qanı tökülsün. Çünki Peyğəmbər Əmsan demiş ki, səni öldürəcəklər. Amma son nə idi? Quran-ı kərimi topladığı üçün əlində Quranla vəfat edən. Yəni, kim nə əməl üzərinə yaşayarsa, o əməl üzərinə dünyasından köçər. Yuxuda görür. Səni susuz mu buraxdılar? Məni susuz buraxdılar, ya Rasulallah. Səni həbs etdilər, məni həbs etdilər. Səni məscidə qoymurlar, məni məscidə qoymurlar. Sən ac qaldın, mən ac qaldım, ya Rasulallah. Ey Osman, orucu olur həm də. Əgər istəsən, iftarını ya bizim yanımızda aç, ya da yardımına gəlib səni xilas etsinlər. Sizinlə birlikdə iftar etmək istəyirəm, ya Rasulallah, dedi. Osman tələs, gəl bu axşam səni gözləyirik, bərabər iftar edək. Yuxuda görür. Yuxudan oyanan kimi, cümə günü axşamı idi. Həm də xanım gəldi, nə olub Osman deyə ki, Rasulullahı yuxuda gördü, məni çağırdı, mən artıq gedirəm. Birdən izarını əl atdı, dedi, mənə şalvar gətirin. Yəni, bir var izar ki, belə bağlayırlar, bir də şalvar, geniş paltar. Geniş paltarı gətirin. Və sonra zalimlər də onu Quranı əlinə götürür, Quran oxuyur, qapı qırılacaq qədər möhkəm döyüldü. Osman adam xanımı getdi, gedir qapıya, gedin buradan. Məni Quranla baş-başa buraxın. Quran önündə idi, başını önünə əymişdi, ancaq Qurana baxıb qapını qıranlara heç fikir vermirdi. Sonra üsyançılar bir içəri girdi, onun saqqalından tutdu, həmin an gözlərindən yaş töküldü. Üsyançıqa əlindəki xəncərlə buraxıb qaçdı. Sonra üst-üstə başına endirilən dəmir zərbələri mələklərin həya etdiyi o böyük insan başını yardı, mübarək qanı onlara qarşı Allah sənə yetər ayəsinin üzərinə damcıladı və deyir, şəhid oldu. Yəni, necə bu dünyada olarsansa, hansı əməl üzərinə olarsansa, Allah da bil ki, o əməl üzərinə səni götürəcək dərgahına. Oruç sevirsən, sədəqə verirsən, zəkat verirsən, Quran-ı kərim oxuyursan, namazlara bağlısan, gecə namazlarını çox sevirsən və ibadətləri sevirsən. Hər hansısa bir əməli Allah tərəf sənə açıbsa, o əməldən bərk yapış. Hansısa bir əməl, o əməli neynə? Heç zaman deyir, tərk etmə.
O əməli çox-çox et və bil ki, Allah Tala sənin sonunu gözəl edəcək. Gözəl edəcək bu dünyadan Rəbbimizin dərgahına gedərkən. Ona görə də insan əlbəttə ki, yaxşı əməlləri etməli və Allah Talaya çoxlu dünya, dua etməlidir ki, Allahım sən mənim sonumu gözəl elə. Baxın, İsa ibn Məryəm, yəni İsa Peyğəmbərimiz nə deyərdi? Dünyanın, dünya həyatının kiçik olmasına baxmayaraq, onun üçün çalışırsınız, ey insanlar. Ahirət həyatının böyük olmasına baxmayaraq, onu tərk edirsiniz. Lakin hamınıza ölüm gələcəkdir. Gör nədir? Hikmətli sözlərdən birisi. İmam Həsən, radiyallahu anh, Allah razı olsun, əgər bir kişi mənim bir qulağıma məni təhqir etsə, sonra o biri qulağıma məndən üzr istəyəsə, mən onun üzrünü yenə də deyib qəbul edərəm. Yəni, Ramazan ayıdır, insanlar gərə bu Ramazan ayında bir-birlərini bağışlasınlar, bir-birlərini əff etsinlər. Çünki insan bilmir, hansı əməl üzərinə dünyasından köçəcək. Və bir əməl də vardır ki, bəlkə də bu əməl, yəni heç bir əməli balaca görmə, bəlkə də bu əməl mənim Allahla qarşılaşmağıma səbəb olacaq, Allah Tala məni öz dərgahına pak götürəcək deyərək, o əməldən bərk yapış. Ona görə də nədir? Bu əməllərdən birisi, əgər bir insan, yəni, heç bir əməli kiçik görmə, ona görə Allahın razılı əməlin içərisində elələri vardır ki, Allahın razılı onun içərisində gizlənmişdir. Bu səbəbdən də heç bir əməli kiçik görməməli, çünki bilmirik, Allahın rəhmətindən sonra nə bizi cənnətə daxil edəcək? O bir rükətmi olacaq, yoxsa bircə manatla edilən sədəqəm olacaq, yoxsa susuzlayan bir kəsə verdiyim bir stəkan su mu, yoxsa ödədiyim bir müsəlmanın ehtiyacı mı, və ya bir dua mı, və ya bir zikir mi, və yaxud da ki, bəlkə də etdiyim bir gözəl balaca bir əməl. Baxın, nə deyir Peyğəmbərimiz s.ə.v. Sizdən birinin namaz qıldığı yerdən durmadığı və dəstəmazı pozulmadığı təqdirdə mələklər onun üçün dua edərək deyərlər, Allahım onu bağışla, Allahım onu bağışla. Yəni, günahı çox olub və Allahın o günahları heç bir çətinliksiz ondan qaldırmasını istəyən kəs mələklərin ona daha çox dua etməsini və onun üçün Allahdan bağışlama diləməsi üçün namazdan sonra namaz qıldığı yerdən tərpənməməklə buna nail olmağa çalışsın. Balaca bir əməl gələr bizə, gözümüzə, amma çoxları bu əməli tərk edirlər. Nədir bu? Çünki uca Allahın bu ayəsinə görə bu dua və istiğfarların qəbul olunması ümid edilir. Onlar mələklər yalnız Allahın razı qaldığı şəxslərdən ötlü şəfaət diləyərlər. Bil ki, mələklərin və başqalarının bir kəs üçün bağışlanma diləməklə və dua etməklə məşğul olmalarından, eləcə də mələklərin bir kəs üçün öz qanadlarını yerə sərməsindən daha üstün rütbə məqam yoxdur. Belə ki, əgər insan hansısa salih və ya salih zənn etdiyi bir insanın duasına nail olmağa çalışırsa, mələklərin duası bəs necə? Biz deyirik ki, ey müsəlman, mənə dua elə, ey qardaşın dua elə. Bəs sənə mələklər dua edirsə, nə olar? Nədir o? Bu əməli çoxumuz tərk edirik. Namaz qılandan sonra dərhal qalxıb gedirik. Amma nə etməliyik? Namaz qılandan sonra oturduğun yerdə tərpənmirsən, zikir edirsən. Bir müddət gözlə. Çünki o gözlədiyin müddətdə mələklər sənə dua edir. Zikir edə. Namazdan sonra edilən zikirlər elə. Qəlbindən keçən duanı edə bilərsən. Çünki o an nədir? Əzəmətli bir andır. Namazı qutarmırsan, oturmursan. Amma biz nə inirik? Namazı qılandan sonra tez qalxırıq ayağa. Namaz qılandan sonra otur, bir müddət otur, bir az da olsa götür. Bir neçə dəqiqələr olsa otur, zikir elə. Zikirlə dilivi. Həm namazın zikirlə elə və ya başqa zikirlər elə. Allaha dua elə. O an ki, nədir? Mələklər dua edirlər. Həmçin, baxın, çətinliksiz, heç bir şeyə əziyyət etmədən, yorulmadan mələklərin duasını qazanmaq. Bəlkə bu əmələ görə Allah səni bağışladı. Biz Ramazana deyirik ki, bir-birimizə dua edirik, sevinirik. Əgər sənə dua edən mələkdirsə, baxın, nə deyir Peyğəmbərimiz s.ə.v. Bacardığınız əməli boynunuza götürün. Yəni, etməyə çalışın. Çünki siz usanmadıqca Allah usanmaz. Şübhəsiz ki, əməllərdən Allah ən sevimli olanı az da olsa belə davamiyyətli olandır.
Ona görə nədir? Elm öyrənməyə çalış. İslam elmi, Ramazan ayıdır. Yəni dualar, hədislər oxuyursan, gözəl bir şey. Bizi dinləyirsən, nə gözəl bir şey. Elm öyrənmək nədir? Budur. Və həmçinin bu gözəl əməli nədir? Gəlin tərk etməyək. Namazdan sonra bir müddət gözləmək. Dua edirsən, zikirlər edirsən, görürsən. Çünki o anda nədir? Mələklər sənə dua edirlər. Əzəmətli bir gözəllikdir ki, bu insanların çoxu nədir? Əfslər olsun ki, bu gözəllikdən öz nəfslərini məhrum edir. Çünki nəyə görə? Şeytan məşğul edir. Ya kimsə çağıracaq və ya evdə uşaq səs salacaq, hansısa bir şeylə qalxacaqsan. Amma nəyinə? Qalxma. Yəni, çalış ki, istifadə et. Əgər sən bir əməli sevsən, bil ki, Allah səni, o əməli sənə sevdirəcək. Elədin, otur, gözdə, zikirləri elə, biraz dua elə, bir müddət, 3 dəqiqə, 5 dəqiqə, yəni benim bunun müddəti yoxdur. Sadə istədiyin qədər. Amma zikir elə, dua elə, o bində, tez qalxma ki, o dərəcəyə nail olasan. Dinləyicilərimizə həmçinin qısa bir xatırlatma istəyirəm. Suallarımıza vaxt ayıracaq. Ən çox dinimizdə məsələn soruşurlar ki, Peyğəmbərimiz s.ə.v. təbabəti. Bizlər Peyğəmbərimiz s.ə.v. buyurduğu bəzi şeylərdən öz nəfsimizi, ailəmizi, uşaqlarımızı məhrum eləyirik. Hansı ki, Peyğəmbərimiz s.ə.v. "Və mə yəntıq anil həva in huva illə vahyin yuhə." Peyğəmbərimizin danışdığıdır. Boş söz deyil, onun danışdığı vəhidir. Peyğəmbərimizin səhih kəlamları da vəhidir. Bir vəhi var, Quran-ı Kərim ki, Allahın kəlamı biz oxuyuruq, savab qazanırıq. Bir də var Peyğəmbərimizin səhih kəlamları ki, ona əməl edirik, savab qazanırıq. O da vəhidir Allah Taala. Peyğəmbərimiz s.ə.v. təbabətinə Peyğəmbərimizin əhli beyti, sahabiləri mənasını, analizini bilmədən də edirdi. Amma bizim zamanımızda hər şeyə baxırlar ki, bunun görəsən faydası varmı? Amma indi çıxır faydası çoxdur. Yəni bunu bilən mütəxəssis həkimlərin, bunlardan birisi nədir? Həbbətüs səvdə. Bizdə dilimizdə deyirlər ki, qara zirə otu deyirlər. Ərəb nə həbbətü səvdə deyirlər, qara toxum və yaxud həbbətül bərəkə, bərəkə toxumu deyirlər. Yəni, bunu ən çox, ən faydası olur Həbəşistandan gətirilən. Yəni, dini dükanlara bu satılır. Peyğəmbər sonra buyurur ki, ölümdən başqa hər şeyə şəfadır. İnsanlar var ki, xərçəngdən müalicə olunublar bununla. Özüm oxumuşam dəfələrinə, özüm şahid olmuşam, danışmışam, söhbət eləmişəm, bəzi konfransları da dinləmişəm. Hətta bunu artıq Avropa ölkələrində belə yağını satırlar. Hətta mən özüm Avropa ölkələrinin bəzilərində görmüşəm ki, onun dərman formasını, həb formasına salıblar, apteklərdə satırlar. Peyğəmbərimiz onun dediyi möcüzə, ölümdən başqa deyil, hər şeyə şəfadır deyir. Onun toxumunu, toxumunu nə edirlər? Əzirlər, yəni üyüdürlər, kofumokoda üyüdürlər, onu qatığın içərisinə qatıb yiyə bilərsən, balla qarışdırıb yiyə bilərsən, simetanla yiyə bilərsən, səhər, İstədiyin vaxtı, axşam, həbbətül bərəkə, onun peyğəmbərimizin ölümdən başqa hər şey üçün şəfadır. İndi artıq tibb də sübut edir ki, xərçəng xəstəliyi insanın bədənində yəni, elə bir xəstəliklər aradan qaldırır ki, insanlar var ki, xəstələndən sonra yeyirlər. Elə xəstələnməmişdən bunu süfrəmizə soxmaq lazımdır. Qara zirə otu. Bəli, qara zirə otu deyirlər. Onun ən yaxşısı nədir? Həbəşistandan gəlir. Bizdə o, Azərbaycan ölkəmizdə az olur, ən çox gətirilən məsəl üçün İrandan gələn olur, Suriyadan gələn olur, Türkiyədən gələn olur. Ən faydalısı onun həkimlər edilə bu üzrə mütəxəssislər ki, həbəşistan çünki 60 dərəcə istidə yetişir. Peyğəmbər o buyurur ki, ölümdən başqa hər üçün şəfadır. Bəlkə o vaxt Peyğəmbərimiz deyəndə sahabilər dedilər ki, əhmənlə iman gətirdi, ya Allah razı, əhlübə iman gətirdi. Bəzək sonra deyə, bunun nə faydası ola bilər, biz götürə bilər, amma indi tibb özü sübut edir onun faydasını. Deyir ki, insan bədənində əgər meyillik varsa, tümörlər, rak kretkaları deyil, onu da darmadağın edir. Amma hansı niyyətlə onu yeməlisən, bunu Allah Rəsulu buyurub. Sallallahu aleyhi və səlləm buyurub. Rəsulullah buyurduğu üçün o ehtiqadla onu istifadə et, indidən et. Mütləq xəstələnindən mi onu edəcəksən? Yox, ucuz bir şeydir o. Al, qoy evində, üyüd onu. Amma ən yaxşıdır ki, bunu istifadə eləyənlər üyüdüb yığmaq yox. İstifadə edəndə üyüd. Onu belə də yemək olar, amma əzib yemək daha yaxşıdır. Hətta gəl ki, rivayət edir, sahabə edir ki, biz onu ki, kunna nəsufu nəsfən, yəni əlimizə qoyub onu belə soğurardıq. Amma üyüdmək nədir? Üyülür ki, yaxşı həzm olunsun. Gündəlik istifadə etmək nə qədər istəyirsən, üyüd, qat simetanın içərisinə, qat balın içərisinə, qat qatığın içərisinə, mütləq onunla. Və yaxud da ki, onun yağı. Onun təmiz yağını var, təmiz sıxılan yağlar olur. O yağının içində çox acıdır yağı, düzdür. Elə insan var deyir, mən o yağını içə bilmirəm, özünü yeyir. Mən şəxsən onun özünü yeyirəm.
Yağı indi sıxıblar, düzdür. Yağı istifadə eləmək, o da çox faydalıdır yağ. Çünki birbaşa deyirlər ki, qana qarışmaz. Amma mən xoşlayıram ki, onu özünü yeməyim. Məsələn, mən onu evimdən əksik etmirəm və faydasını da görürəm. İllərdir istifadə edirəm. Çox faydalıdır. Xüsusən Ramazan ayında insan immunitetini gücləndirir. Hətta uşaqlar üçün belə onu verirlər. İnsan hər immuniteti gücləndirir. Rəsulullahın təbabətinə də yapışmaq lazımdır. Əməl etmək lazımdır. Həmçinin bunlardan birisi nədir? Həcam. Qan aldırma, həcamat dillər. Həcamat dillər. Kürəkdən alırlar, beldən alırlar, müəyyən yerlər var, bunu alanlar bilirlər. Yəni, bu Peyğəmbərimiz buyurur ki, hətta deyir ki, mən deyir, meyraca gedəndə Cəbrail əleyhissalam və digər mələklə nə zaman qarşılaşdımsa, dedilər ki, ey Məhəmməd, həcamat elətdir və ümmətinə də əmr et onu. Buyur Peyğəmbərimiz s.ə.v. Bu vaxtda nə vaxtda yaşamam həcamatını? Qocalıqdan başqa hər şey üçün şəfadır. Qocalıq Allah yazıb. Bir də ölümdən başqa hər şey ölümü Allah yazıb. Bunun ən gözəl vaxtları ayın 17, 19, 21. Yəni hicri tarixi ilə buyurur Peyğəmbər s.ə.v. 17, 19, 21. Amma hər an edə bilərsən. Sadəcə bu vaxtda etmək müstəhəbdir. Həmçinin ağrı olan yerlərdə edirlər onu. İnsanın bədəni ayağında ağrı olur, kürəyində ağrı. Bir də var ki, heç bir bədəndə ağrı yoxdur. Hər 2 aydan bir, 3 aydan bir o qanı aldırırsan. Ağrı yoxdur. O nədir? Təmizlənmək deməkdir. Çünki o yerə çirkli qanlar yığılır. Bunu artıq özüm oxudum xəbərləri. Türkiyədə bütün xəstəxanalarda edəcəklər. Məcbur deyil. Kim istəyirsə etdirə bilər. Hətta bunu qərb ölkələrində artıq edirlər. Hətta bunu, bu çox tanınmış İslam ölkələrində. Hətta bu qədimdən də bunu ediblər. Qədimdə də bunu ediblər. İndi yaşlı nənələrimiz eləyir. Bəli, bəli. Onu bilənlər var. O həcamat deyirlər, qan aldım. Məsələn, mən şəxsən özüm, Rəbbimə şükürlər olsun, düzdür o 50 yaşından sonra deyirlər ki, 3 aydan, 4 aydan bir yaxşıdır. İnsana görə, o qanı alan insanlar, məsələn, cavan adamlar, məsələn, mən hər ay aldırıram. Faydasını da görürəm. Nəyə faydası var? İnsanın bədəndə deyir, təmizləyir, qan tıxamalarını təmizləyir, ürəkdə xolesterini təmizləyir, o qan tıxamalarını aradan qaldırır. Yəni, onun həkimlərini, onu yazan həkimlər internetdə axtarsınlar, baxsınlar saytlara, çox faydalar var. Şəhəm, onu hər adam edə bilərmi, yoxsa onu özəl edənlər var? Onu gözəl edə bilənlər var. Duaları var mı? Yox, duaları yox, sadəcə onu edə bilən insanlar var. Onun balaca plastik aparatları var. Yəni, onu qoyurlar, dərini... Qədimdə o pambıq yandırıb atmaq məsələsi var idi, elə bir şeydir. İndi onun gözəl plastik aparatları var, sıxırlar, dəri yığılır, onu sonra yüngülcə, elə incə belə kəsirlər belə, ülgücün üzüyündən, onu bilənlər bilir. Sonra yenidən o qanı dəridən olma, çünki o qanı içərdən o laxtalanmış qanı, çirkin qanı soğub çıxardır. Şəfa dedi Peyğəmbərimiz, amma çox insanlar görürsən ki, bunu etmirlər, ya tənbəllikdən, xəstə insanlar bundan xəstəlik tapır. Xəstə insan. Nəinki müsəlmanlar, qeyri-müsəlmanlar bunu edirlər. Mən tanıdığım bir adam var, deyir ki, qeyri-müsəlmanlar gəlib bunu edirlər. Hətta bir dəfə deyir ki, çox qəribədir, ateist gəldi. Dedim ki, axı sən bunu bizim Peyğəmbərimiz buyurub, inanmırsan dinimizə. Dedi, yox, faydasını eşitmişəm. Hər kəs bunu elətdirir. Faydalı bir şeydir bu. Yəni, bunları istədim ki, dinləyicilərimizdən paylaşaq. Bu Peyğəmbərimizin təbabəti ki, hansı ki, Peyğəmbərimiz sallallahu bunu edərdi və bunu tövsiyə edərdi. Başqaları da var bir neçəsi. Başqa verilişlərimizdə də ona toxunarıq. Yəni, bunları dinləyicilərimiz etsələr, faydasını görəcəklər. Uca Allah Tala bütün xəstələrimizə şəfa versin. Uca Allah Tala bizləri qorusun. Allah Tala rəhmətin, inayətini üzərimizdən əski etməsin. Rəbbimiz bizim bu gözəl vətənimizi qorusun, gözəl xalqımızı qorusun, gözəl dövlətimizi qorusun. Amin. Amin. Keçin mi suallara, Yaşar? Onda elə ilk mövzumuzla bağlı keçək. Qan vermək, zəli qoydurmaq da həcamət sayılır mı, zəli qoydurmaq? Qan? Yox, bir qan verəndə qanı təmiz qanı verirlər venadan. Həcamat venadan götürülmür. Həcamat müəyyən kürəkdə, müəyyən yer beydən götürülür, boyun hissəsindən götürülür və yaxud da ki, harada bədən ağrıyırsa o yerdən götürülür. Amma ən çox insanda heç bir xəstəlik yoxdur, gedib həcamat elətdirəndə o edəndə görür, ən çox beldən götürürlər. Çünki orada deyir ki, qan yığılan yerdir və həqiqi mənada insanlar var ki, misal üçün, ilk dəfə ediblər, mən özümə şahid olmuşam, deyir, çox rahat hissetmişik özlərimiz. Çünki Allah Rəsul s.ə.v buyurub və وَمَا يَنْتِقْ عَنِ الْهَوَى onun danışdığı vəhidir, hava deyir. Və bunu Allah Rəsulun kim buyurub elətdirin deyə? Uca Rəbbimiz, şəfanı verən Allah. Zəli qoydurmaq da sayılar mı hacana? Yox, o zəli qoydurmaq başqa tibbin növüdür. Həbəşistandan gələn qara çörək otunu sırf hardan ala bilərəm? O dini dükanlarda olur, yəni dini dükanlarda olur. Mən istəmirəm, yəni dükan adı çəkim reklama görə. İstəsələr, yazsalar mənə deyə bilərəm. Amma ki, dini dükanlarda soruşsunlar. Həbəşistandan gələn olmasa da
diğerlerini istifadə edə bilərlər. Əlbəttə ki, fərqi yoxdur. Sadəcə o tərkibinin güclülüyünə görə. Hindistandan gələn də olur. Hindistandan gələn, misal üçün, uşaqlar üçün ondan düzəldirlər, yax. O tərkibinin zəifliyinə görə uşaqlar üçün də düzəldirlər. Mənim sualım budur ki, əgər birinin mədəsində problem varsa, oruç tutanda ona əziyyət verir və maddi baxımdan da gün başına bir fağır doyuzdura bilmirsə, nə edə bilər bunun əvəzində? Gün başına fağır doyuzdura bilmirsə, ona heç nə lazım deyil. O imkan olan üçündür. Əgər mədəsində o xəstəlik deyə daimidirsə, gün başına bir fağır doyuzduracaq imkanı varsa, imkanı yoxsa heç nə lazım deyil. Amma o keçib gedən xəstəlikdirsə, müəyyən günlər tutmayıbsa, onun qəzasını tutacaq. Və yaxud da müalicə olunub, bir ay tutmayıbsa, müalicə olunandan sonra bir ay qəzasını tutacaq. Yəni o davamlı xəstəlikdirsə, o mədə ağrısı hər kəsdə olur, keçən xəstəlikdirsə. Allah oruç tutanların orucunu qəbul etsin, tuta bilməyənlərə qismət etsin. Salamu aleykum Yaşar müəllim, Allah sizləri qorusun. Sualım budur ki, fitrə pulu ayda, bu ayda nə vaxt çıxardacaq? Fitrə barə danışaq, tələsməsinlər. Fitrə Ramazan bayramından 2 gün öncə, biz onu 3 gün, 4 gün öncə qalmış, 5 gün öncə qalmış, biz hər il fitrə barəsində, onun miqdarı barəsində, növləri barəsində məlumat veririk, niyaran qalmasınlar. Bir sual yazıb dinləyicimiz, xahiş edirəm Yaşar müəllimə özünə yazın bu sualla bağlı, rica edirəm sizdən, o dostunuzla bağlı yazmışsınız, mən onunla dost ola bilərəm və s. Yaşar müəllimin öz şəxsi nömrəsinə yazın, rica edirəm sizdən. Yaşar müəllim, verə bilərəm misiniz şəxsi nömrənizi? WhatsApp nömrənizi 050-205-11-13 050-205-11-13. Bir şey xahiş edirəm, dinləyicilərimiz görürsən çox suallar yazırlar, sualları cavablandırmayanda inciyirlər, küsürlər, yox, yəni Ramazan ayıdır, ibadət etməliyik. Ramazan ayında biraz çox olduğu üçün görürsən ki, gecikmələr olur, üzülməsinlər. Ramazandan sonra daha sərbəst olur insan. Daha sərbəst olur. Yazır ki, Ramazan ayında ən təsirli və qəbul olunan hacət namazı hansıdır? Ramazan ayında ən gözəl namaz və digər günlərdə ən gözəl namaz gecə namazıdır. Qiyamülleyl, gecə namazına qalxmaq lazım. Baxın, gecə namazında da bir neçə hədisləri bugün demək istəyirdim. Dinləyicilərimiz sevinsinlər deyə, amma görürəm ki, çatdıra bilmən. Amma bir hədisi mən demək istəyirəm. Gecə namazı nəinki Ramazanda, müminin hər zaman qıldığı bir namaz olmalıdır. Yəni, müstəhəb namazdır, amma fərz namazından sonra, vacibdən sonra bütün namazlar içərisində ən fəzilətli namaz gecə namazıdır. Baxın, duyur, buyur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "İnnə lillahi sa'atan. İnnə fillahi innə minəl leyli sa'atan." Gecədə elə bir anlar vardır ki, "Lə yuafiquha abdu muslim." Əgər müsəlmanın duası o anda edərsə, Allah Taala'dan dünya və axirət xeyrini istəyərsə, Allah Taala ona verər. Bu deyə hər gecədir. Və ən yaxşı vaxtı hansıdır? Gecənin son 1/3 hissəsi, yəni sübh namazına az qalmış, 1 saat, 2 saat qalmış. Onun gün nə qədər müsibətlər vardı ki, nə qədər sıxıntılar vardı ki, Allah Taalaya yalvarırsan o gecə namazında düzəl. Həmçinin insanın qəlbi ləzzət alır gecə namazında. Ləzzət alır. Baxın, gecə namazını qılanlardan soruşun, dünyada heç bir müsibət onları üzməz. Sıxıntı üzməz. Nəyə görə? Çünki gecə namazında ləzzət, qəlbində bir ləzzət var. Baxın, nədir alimlərdən birisi, məşhur o hədis alimlərinin birisi deyir ki, məbəqə min ləzzətin illə fələsə, dünya ləzzətindən 3 bir şey qalıb deyir, gecə namazı, dostlarla görüşmək, bir də cəmaatla qılınan namaz, bundan başqa deyir, heç bir şey qalmayıb deyir dünya namazından, dünya nemətlərindəndir. Baxın, nə deyir salihlərdən birisi, baxın deyir, əgər deyir gecə namazı olmasaydı bu dünyada qalmaq istəməzdim. Yaşar müəllim, bir neçə sual daha verim, sonra reklamlarımız var. Qadınların özəl günlərində oruç tutulmaz deyirlər. Məni bu rahatsız etmirsə oruç tuta bilərəm mi? Yox, oruç tutulmur. Peyğəmbərimiz sazın buyurur ki, o qadınlara o vaxtda icazə, namaz da qılmır, oruc da tutmur. Namazda dua elədiyimizdə mələklər bizə dua edir. Həm də nə zikirlər edək? Namazda dua etdiyimizə yox, namazı qılıb qutarandan sonra, vacib namazlardan sonra tələsib qalxmamaq. Oturduğun yerdə otur. Allaha zikr edə. Namazdan sonra etilən zikirlər var. 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allahu Ekber zikrini elə və sonra başqa zikirlər elə, dualar elə. Yəni bir müddət gözlə. O namazı bitirəndən sonra aiddir. Sizdən keçər dua istədim, namaza başlayım, buyu başladım, həmd olsun. Allah şükürlər olsun. Belə SMS-lər çox gəlir Yaşar müəllim, amma sualları vermək istəyirəm. SMS-ləri oxumaya, biz bilsinlər ki, biz sağ olsunlar, yəni Allah razı olsun. Deyirlər ki, iftar süfrəsində yad yeməklər olmaz, ancaq müsəlman yeməkləri olmalıdır, bu nə dərəcədə doğrudur? Yad yeməklərdən halal yeməkləri qəst edirsə, halal yeməkdən məsələn, bütün halal yeməklər olar, yəni istər milli mətbəximiz olsun, istər qərb mətbəxi olsun, istər Çin mətbəxi olsun, Yapon mətbəxi olsun, fərqi yox.
yoxdur. Yəni halal yeməklər hamısı olar. Haram yemək olmaz. Valideynlər əgər övladdan bezibsə onda necə? Dünənki mövzuya aid idi bu. Valideynlər övladdan bezib. Çox üzr istəyirəm. Valideyn Allah səni alsın. Başqa heç nə istəmirəm deyirsə övlad nə eləməli? Övlad, o bədbəxt övlad valideyni incitməli deyil, getsin onu ayaqlarına qapılsın, halallıq alsın, ağlasın, ayağını öpsün. Valideyni incidibsə, əziyyət veribsə, o necə xoşbəxt ola bilər dünyada? Üstəlik də valideynlər də biraz tələsməsin, ay valideynlər. Sonra yenə də ağlayan siz olacaqsınız. Vallahi deyirəm, dua edəcəksiniz, Allah duanızı qəbul edəcək, evladınız bədbəxt olacaq, yenə də ürəyi yanan kim olacaq? Ana, ata. Tələsməyin bəddua etməkdə, tələsməyin. Bugün bir iti ölənə qədər döyüblər. Allah onları nə etsin. Vəziyyəti çox pis idi. Mən bugün ancaq ağlamışam Yaşar Məlim. O insan əgər səbəbsiz yerə, yəni o itki onu hücum eləməyib, özünü qorumayıb, yoldan keçən biri onu döyübsə, o insan lənətlənib. Məlundur bu bir. Lənətlənib bunu biz. Çünki Allahın yaratdığı heç bir şey əziyyət verməyə olmaz, lənətlənib. Baxın, Peyğəmbərimiz nə deyir? Əvvəlki ümmətlərdən bir qadın yol gedirdi. Quyudan su içdi. Quyudan su içən gördü ki, bir dənə it suzundan ləhləyir. Neynədi? Ayaqqabısını saldı, oradan suyu çıxartdı, verdi. Deyir, buna görə deyir, Allah da ona təşəkkür etdi və cənnətinə qoydu. Nə demək təşəkkür etdi? Alt həm tövbəsini qəbul etdi, həm onun qəlbinə iman verdi və onu əxlaqsız işlərdən uzaqlaşdırdı. Bir dənə nəyə görə? O, Allahın yaratdığına baxdı. Su verdi. Əksinə sən... Hətta yoldan keçən olsun belə, görürsən ki, it acdır. Bizim borcumuz nədir? Gedib ona yemək ver. Sən niyə ona əziyyət versən, döyürsən? Sən Allah, sən kimsən? O insan lənətlənib. Məlun da o insan. Az qaldı işte. Neçə belə Ramazanlar nəsib eləsin. Uca Allah bizə, bütün xalqımıza, bütün dinləyicilərimizə. Gecə namazından danışdıq bir mən hədisdə xatırlatmaq istəyərdim. Baxın, gör nə deyir alimlərdən birisi. Deyir ki, Əlil Bəkkər, Mundu 40 sənə mə əhzənəni şeyun qayrətul ülfəc. 40 ildir ki, mənə ən çox üzən nədir? Sübh namazının açılması. Niyə? Sübh açılırdı, gecə namazının vaxtı bitir. Yəni, o qədər gecə namazını sevir. Həmçə, buyur Peyğəmbərimiz buyurur ki, bir insan deyir, o gecənin o hissəsində öz yatağını tərk edir. Allah təala baxar ona, deyir, təəccüb edər, gülər, deyir. Hədisdə gəlir. Lə ilahə illə. Deyər ki, deyir mələklərə, baxın, qulum, deyir, öz nəfsini təmizləməyə çalışır. Və şahid olun, onun günahlarını bağışladım. Əzəmətli bir namazı, gecə namazı. Yaşar müəllim, o zaman icazənizə suallar səsləndirim. Hər iki var, 5 dəqiqəmiz var, azına. Mən hamiləyəm, istəyirəm dünyaya gətirəcəyim övladımın əxlaqı və üzü gözəl, zehinli, imanlı bir kimsə olsun. Bunun üçün hansı ayələri oxuyum Qurandan? Onun üçün dualar edin. Valideynin duası qəbuldur. Ananın, atanın duası qəbuldur. Çoxlu-çoxlu dualar edin. O dediyin sözləri var. Hamısını duada istifadə edin. Duada istifadə edin. Mən bugün səfərə çıxdım. 5 saatlıq yol gəldim. Oruç tutmadım. Bu düzgündür mü? Səfərdə olanda tutmaya da bilərsiniz. Qəzasını Ramazandan sonra tutacaqsınız. Biz azanı sizin azan səsi ilə açırıq. Burada 4 dəqiqə fərqi var. Bu doğrudur mu? Siz rayondasınızmı? Rayondasınızsa... Bəlkə rayonu qəst edirlər, amma biz Bakının vaxtından da... Bakının vaxtından da biz Qafqaz Müsəlmanları İdarəsinin vaxtından açırıq. Siz rayondasınızsa... Sizə uyğun, rayon vaxtını açın, bəli. Sizə uyğun rayon vaxtı ilə açın, inşallah. Mənim boğazımda artıq ət var, bilmirəm ondan deyə yox, üzr istəyirəm, çoxlu bəlğəm gəlir, çirik bəlğəm gəlir, bunu çalışdıqca udmuram, amma bəzən istəmədən boğaza gedir, orucun batil midir? Batil deyil, narahat olmasın, batil deyil. 4 oğlum var. Allah saxlasın. Allah saxlasın. Çox hirsləndirirlər məni. Bilmədən ağzımdan onlara nəsə bir söz çıxır. Söyürəm onları. Mən günah qazanıram. Orucluq aydır. Özüm də orucam. Yaşar müəllim. Səbirli olun. Səbirli olun. Və əsəbləşdirsələr belə yenə də Allahın verdiyi o gözəl nemətlərə yəni ağzınızdan pis söz çıxmasın və əsasən də ki, dua xarakterli bir şey çıxmasın. Ehtiyatlı olun. Ehtiyatlı olsun, hə? Yaşar müəllim deyir ki, imtihana görə bütün ayı oruç tuta bilmirəm. Son 3 gündə tutsam, əvvəlki günlərin qəzasını tutmalıyam mı? İmtihana görə birinci oruc tərk etmək düzgün deyil. Biz də imtihan vermişik, başqa tələbələr də verən. Oruc heç bir şeyə mane deyil. Qəzasını tutsun, bəli. Qəzasını tut, amma... Nəyə görə cümə günü dinimizdə mübarək sayılır? Yəni bu nə ilə bağlıdır? İzah edərsiniz mümkün olsa bir gün.
cümə axşamı danışacaq o barədə inşallah. İnşallah. Cümə axşamı. Allah orucunuzu qəbul etsin. 60 yaşım var. Namaz qılıram. Ayaqlarımda ağrı olduğu üçün oturaq vəziyyətdə namazımı qılıram. Bu doğrudurmu? Əlbəttə doğrudur. İnsan oturaq vəziyyətdə, uzanan yerdə, hər hansı halda olsa namazını qılmalıdır. Yəni, baxın, oruc... İnsan tutmaya bilir, xəst olanda, amma namaz elədir ki, oturan yerdə də qılırsan. Hı-hı. Oruç halda toyuq kəsmək düzgündür mü? Heç bir problem yoxdur. Dəstəmaz almalıyam mı hər dəfə Quran oxuyanda və Azərbaycan dilində Quranı oxumaq doğrudur mu, savabı var mı? Öz dilimizdə oxuyanda o tərcümə sayılır, ona görə dəstəmaza ehtiyac yoxdur, amma Quran kərimini özündən oxuyanda dəstəmaz alsın. Daha yaxşıdır ki, dəstəmazla pak halda oxumaq bəli. Təravih namazını qadınlar qıla bilərmi? Əlbəttə qıla bilər. Yaşar müəllim deyir, Allah bizi maddi və mənəvi çətənliklərdən sağlamlıqlarla sınayır, nişanlıyıq, evlənmək istəyirik, bizim üçün dua deyir. Allah rahatlaşdırsın, Allah tərə istəyini arzusuna çatdırsın, tezliklə inşallah evlənsinlər, gözəl ailələr olsun, bol ruzur ailələr olsun, Allah tərə nimətlərini bol-bol onlara versin, səbirli olun, dualardan sarılın. Sualım belədir ki, hamiləyəm, oruç tutmuşam, qorxuram ki, uşağa bir şey olar, sizcə heç nə olmaz? Onu mən bilmirəm, həkimdən soruşun. Hamilə qadın barəsində hökum belədir ki, əgər taqəti yoxdursa, orucunu açıb gün başına bir fağır doyuzdura bilər. Atam anam heç vaxt oruç tutmayıblar. Mən övlad olaraq nə edeyim ki, onlara savab olsun? Siz oruç tutun, dua eləyin. Siz oruç tutun və hər iftar vaxtında valideynləri üçün dua eləyin. Çünki iftar anında duaların qəbul olunduğu zamanlardır. Yaşar mənim, az qaldı, saniyələr qaldı. Duamızı oxuyaq, iftar duasını oxuyaq. Suzluq getdi, damarlar islandı, Allahın izni ilə savablar yazıldı. Ey Rəbbimiz, hər şey əhatə edən sənin rəhmətinə diləyirik, bizləri bağışla. Amin. Rəbbimizə şükürlər olsun. Uca Allah təala bizlərə neçə belə Ramazana nəsib eləsin. Amin. Ya Zəlcəlal və İkram, ya Hayyu ya Qayyum, ya Erhamer Rahimin. Mərhəmətli, rəhimli Rəbbimiz, sən sevənsən bədlərini. Ey uca ərşin sahibi, zəngin olan sənsən, biz səfağırıq. Ya Qavi, sən güllüsən, əzəmətlisən, biz isə zəyifi, acizi. Ey bitməz xəzinənin sahibi, hər şeyə qadir olan sənsən. İbadət edilməyə layiq olan sənsən, ey yerlərin və göyün nuru, kömək istənilməyə layiq olan sənsən, ey tək olan Rəbbimiz, bizdə ən dəyərli sənin sevgindir, bu sevgiyə görə bizləri, bu gözəl Ramazan gecəsində bağışla, bizlərə rəhm eylə, hesab günü bizi, yaxınlarımızı və bütün möminlər əff eylə, hesabımızı asan eylə. Rəhmət ayında sənə səmimi qəlbdən göz yaşları içində tövbələr edirik, tövbələri gecikdirimiz üçün də tövbə edirik, tövbələrimizi qəbul etməklə bizləri sevindir. Amin. Ya Vadud, sevməyə, sevilməyə layiq olan sənsən, səni sevənlərə, mömin qullarına, sənin sevdiyin bəndlərinə sevdir bizləri. Ey Rəbbimiz, bu Ramazanda sənin rizan üçün dostlaşdıq, qardaşlaşdıq, bu qardaşlığımızı elə güclü eylə ki, sonunda o gözəl cənnətində Peyğəmbərimizin ətrafında toplaşanlardan olaq. Amin. Ya Allah, valideynlərimizi qoru, onlardan razı qal, sorulu sualsız cənnətinlə mükafatlandır. Bu dünyadan köçmüş bütün müsəlmanların yerini cənnət eylə, bizim də dönüşümüz sənədir. Cənnətinə layiq olan kəslərdən ilə bizləri. Amin. Ya Hədi, bu Ramazanda haqq yolundan azanlara da hidayət ver, ailələrimizə hidayət ver, onlara rəhm eylə, iman sevincini yaşat. Ey nöqsansız, tərifə layiq olan Rəbbimiz, sənə bol-bol həmdi sənələr olsun, verdiyin hər neymətə görə sənə çoxlu şükürlər olsun, əməllərimizi gözəlləşdir, sənin razını qazandıran əməlləri etməkdə bizlərə yardım eylə. Ya Əhəd, sən təksən, şərikin yoxdur. Ya Ələ, sən ucasan. Ya Əkrəm, səxavəti bol olan sənsən. Ya Əvvəl, ya Axir, ya Zahir, ya Batin, ya Bər, ya Bər, ya Basir, ya Təvvab, ya Cəbbar, ya Həfiz, bizi qoru. Ya Həsib, ya Həkim, ya Həlim, ya Həmid, ya Həyyü, ya Qayyum, ya Rəhmən, ya Rəzzaq, ruzilərimizi bol və bərəkətli ilə, ya Səmi, hər şey eşidən sənsən, dualarımızı qəbul eylə, ya Səməd, heç nəyə möhtac olmayan sənsən, biz sənə möhtacıq, sənə acilliyimizi etiraf edirik, ya Əziz, güclü, izzətli olan yenə də sənsən, ya Azim, əzəmətli sənsən, ya Qani, ya Fəttah,
rifah verən sənsən, öz bəndləri üçün xeyir verən və bütün qapılar açan yenə də sənsən, sən açdığın qapını heç kəs bağlaya bilməz, bütün xeyir qapılarını üzümüzü aç, ya Qadir, ya Quddus, ya Qarib, ya Kerim, ya Latif, bəndlərinə qarşı lütfkarsan, lütfünlə bağışla bizləri, ya Mütəal, hər şeydən yüksək ucalmış sənsən, sənin ucallığın qarşısında acizliyimizi etiraf edərək əllərimizi sənə açmışıq, ya Mücib, dualara cavab verən sənsən, Ramazan boyu etdiyimiz bütün dualarımızı qəbul eylə, ya Məcid, ya Muhid. Ey Allahım, qəzəbindən və qəzəbinə düşə edəcək əməllərdən qoru bizi, ya Mənnən, ya Zəlcəlali və İkram, ya Hüyü, ya Qayyum, sənə qarşı həmişə gözəl zəndə olmağı bizə bəxş eylə, sənə hər işimizə təvəkkül etməyi bizə nəsib eylə, sənə dost doğru ümid edən bəndlərinə eylə bizləri, sən bizim ata-anamızı, ata-anamıza soru-sualsı birbaşa cənnətə getməyi nəsib eylə, bu gözəl Ramazan ayında xeyirxah işlər sahibləri, iftar süfrə açanları, kasıblara imkansız əl tutanların mal dövlətlərini bərəkətli eylə. Ey Rəbbimiz, Amin. Bizi nur üzlü Peyğəmbərimiz s.ə.v. Firdavs cənnətinə bir yerdə olmaq şərəfi ilə şərəfləndir. Onun mübarək əllərindən, Kövsər hovzunun suyundan içənlərindən eylə bizləri. Ey Rəbbimiz, ey bitməz xəzinənin sahibi, bütün nemətlərini səndən bilirik, heç bir nemətini inkar etmirik, səndən çox razıyıq, ruzumuzu bol və bərəkətli ilə ya Rəzzaq. Ey göylərin, yerlərin nuru, nurunu bol ver bizlərə, nurlandır qəlbimizi, ailəmizi, övladlarımızı. Ya Mücib, ya Qarib, sən bizim bu gözəl vətənimizi qoru, əminəmanlığımız, müstəqilliyimiz, sabitliyimiz daim olsun, sənə şükürlər olsun ki, sabitlik və əminəmanlıq içərisində yaşayır, oruclar tutur, namazlar qılır və sənə həmd-i sənalar edirik, ya Mücib. Bu gözəl vətənimizin müstəqilliyi, sabitliyi üçün öz əməyini, biliyini, bacarını əsirgəməyən mərhum ümummilli liderimiz Heydər Əliyevin qəbrini nurla doldur. Bu gözəl vətənimiz üçün çox əziyyətlər çəkmişdir. Ya Qarib, ya Mücib. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Vətənimizin əminəmanlığı, sabitliyi, firavanlığı və güclü dövlət olması üçün öz bacarını bilin sərf edən ölkə rəhbərimizi bütün işlərini müvəffəq eylə, qoru onu. Amin. Vətənimizi məkir düşmənlərdən qorumaq üçün sinələrini sipər etmiş, canlarını fəda etmiş şəhidlərimizin qəbirlərini nurla doldur. Amin. Dərgahında yüksək məqama yetişdir. Amin. Vətənimizin keşiyində issi soyuq bilmədən Duran, əskər və zabitlərimiz qoru, onlara Amin. Güc ver, qüvvət ver, sağ-salamat ailələrini qovuşdur. Allahım, səndən itayət və ibadət altında keçən həyat tərzi, düzgün ölüm, rüsva edici və biabıcı olmaya qayıdış yeri istəyirik. Allahım, bərəkət, rəhmət, fəzlət və ruzi qapılarını üzümüzə aç. Amin. Allahım, səndən üz çevirməyən və sabit qalan xoşbəxtlik diləyirik. Allahım, bizə yaxşılan nemətlərini artır, əks etmə. Allahım, paxıllıqdan, qorxallıqdan, pis ömürdən, tüfeyli həyat sürməkdən, qəlb fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Allahım, səndən mərhəmətə layiq olan əməllər sahibi olmağımızı, məğfirət qapının açılmasını, hər bir günahdan uzaq olmağımızı, hər bir xeyirli işdən pay əldə etməyimizi, cənnətinə nail olmağı və cəhənnəm ateşindən qurtuluş diləyirik. Borclu olanlara borcdan ödəməkdə yardım elə, ey Rəbbimiz, ey Rəbbimiz, xoşbəxtliyimizin zamanəti olan dinimizi kamil elə, yaşayışımızın əsası olan dünyamızı səhmana sal, qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır, həyatı bizim üçün hər bir xeyir işdə artım elə, ölümü bizim üçün hər bir şərdən qurtuluş elə. Amin. Dualarımızı qəbul etməklə biz acizləri sevindir. Amin.